bizim dede baba torpağımızdır. Bütün Zengezur, Şərqi ve Qərbi Zengezur. Eğer Şərqi Zengezur varsa demeli Qərbi Zengezur da var. Bəli, Qərbi Zengezur var ve bizim dede baba torpağımız. Ve demişim ki, biz oraya qayıtmalıyız. Prezident İlham Əliyev açıqlamalarında deyib ki, söhbət Zengezurun silah gücünə geri qaytarılmasından yox, Azərbaycan vətəndaşlarının sərbəst şəkildə bu torpaqlara gedib gəlməsindən gedir. Ermənistan rəhbərliyi isə belə bəyanatları ərazi iddiaları kimi dəyərləndirir. Mart hadisələrinin 150. Profesor, tarixçi alim Cəmil Həsənli deyir ki, Zengezur vaxtilə Rusiyanın tərkibində müsəlman vilayəti idi. Zengezur 1840-cı ildə Rusiyada inzibati islahatlar zamanı Kaspi vilayətinə verilib. 1867-ci ildə Yelizavetapol, yəni Gəncə quberniyasının tərkibində olub. Profesorun sözlərinə görə əhalisinin 1/3-ü müsəlmanlar, qalanı ermənilər olan Zengezur qəzası Xalq Cümhuriyyəti vaxtı Azərbaycanın əraziləri olub. Cümhuriyyətin süqutundan Sovet Rusiyasının Azərbaycanı işğal etməsindən sonra Zengezurun Ermənistana verilməsi məsələsi aktuallaşır. Tarixçi səbəblərini belə izah edir. Bunlar həmişə 18-ci ilin təkrar olunmasından qorxurdular. Yəni 18-ci ilin təkrar olunması nə idi? Türklər yenidən Bakıya gələ bilərlər. Ona görə də bu türklərin Bakıya quru yolun bağlamaq həmişə bu tanınmış bolşeviklərin beynində fırlanırdı. Bu hakimiyyət böhranı yarananda komünistləri Yerevanda hakimiyyətə gətirməkdən ötürü Arcankidze Stalin'e yazdı. Stalin de Lenin'e məlumat verdi ki, indi Zengezuru Ermənistana verməyin əsl vaxtıdır. Cəmil Həsənli bildirir ki, 1920-ci ilin noyabrın 30-da Xalq Komissarları Sovetinin sədri Nəriman Nərmanov Naxçıvanın və Zengezurun Ermənistan əraziləri olması barədə bəyanat verir. Lakin 1921-ci ilin martında Moskva konferansında Türkiyə nümayəndə heyətinin dirənişi ilə Naxçıvan Azərbaycanda qalır. Erməni mənbələri Zengezur haqqında yazarkən qədim və orta əsrlərdə Ermənistanın təbii sərvətlərə malik ərazisi kimi təsvir edirlər. Ermənistanda Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru akademik Aşot Melkonyan Azadlıq Radiosunun erməni xidmətinə deyib ki, 1921-ci ilin martın 16-sında Moskvada Rusiya ilə Türkiyə arasında dostluq və qardaşlıq müqaviləsi imzalanıb və bu müqavilə ilə indiki Ermənistan-Türkiyə sərhədləri çəkilib. Sovetə Türkakan Kemalakan paymanagir. Ermənistan Respublikası 1920-ci il dekabrın 2-sində mövcudluğunu dayandırdı və 3 ay yarım sonra Moskvada Rusiya və Türkiyə Ermənistanın bugün qüvvədə olan sərhədlərini Ermənistanın nümayəndələri olmadan müəyyən etdilər. Ermənistanda tarixçilər Zengezur barədə danışarkən əsasən onun bir qisminin Naxçıvana və Azərbaycana verildiyi fikrini səsləndirirlər. Profesor Cəmil Həsənli deyir ki, 1921-ci ilin oktyabrında imzalanan Qars müqaviləsi ilə Cənubi Qafqaz Respublikalarının sərhədləri dəqiqləşdirilib və xəritələrdə Zengezurun bir hissəsi Ermənistan ərazisi kimi tanınıb. SSR-i daxilində bir şeydir. Beynəlxalq birlik bu sərhədləri tanıyır. Devletlerin ərazi bütövlüyü var. Düzdür. Biz belə deyək də arxain ola bilmərik ki, Ermənistana münasibətdə o yumduqları gözlərin bizə münasibətdə də yumacaqlar. Yəni söhbət hansısa formada beynəlxalq birlik tərəfindən tanınan ərazilərə münasibətdən gedirsə, bu bir təcavüz kimi qiymətləndiriləcək və Azərbaycana da çox baha başa gələcək. BMT-nin saytında yerləşdirilən xəritələrdə də vaxtilə Zengezur qəzasına daxil olan Qafan, Qurus, Mehri və Sisyan rayonları Ermənistan, Laçın, Qubadlı və Zəngilan rayonları isə Azərbaycan əraziləri kimi göstərilib.